6 il müddətində Alimpaşa Məmmədov Şəmkir rayonuna icra başçısı gələndən mənim qara günlərim başladı. Həmin gündən mənim torpağım əlimdən alındı. Məhkəmələrdən hamısından qətnamələrim olsa da məhkəmənin qətnaməsinə məhəl qoymadı. Azərbaycanda daha bir icra başçısı həbs olunub. Bu dəfə Şəmkir rayon icra hakimiyyətinin başçısı Alimpaşa Məmmədov qanunsuz əməllərinə görə qandallanıb. Bu hadisədən dərhal sonra dövlət başçısı Alimpaşa Məmmədovu tutduğu vəzifədən azad edib. Ərazi ayırdılar! Leninad ayırdılar! Mən səndən ayrılmazdım! Zarinən ayırdılar! Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı məlumata görə başlanılmış cinayət işi üzrə araşdırmalar zamanı Məmmədov Alimpaşa Adiloğlunun Şəmkir rayon icra hakimiyyəti başçısı kimi vəzifə səlahiyyətlərindən sui-istifadə edərək Şəmkir rayonu Çınarlı Bələdiyyəsi tərəfindən təsis edilmiş mülkiyyətində 2 milyon 844.000 manat dəyərində əmlakı olan Çınarlı qəsəbə MMC-nin bütün paylarını oğlu Adilzadə Adil Alimpaşa oğlu və tabiçiliyində fəaliyyət göstərən digər şəxslərə məxsus Şəmkir Səbət Ticaret Mərkəzi MMC-yə cəmi 40 manata satılmasını Şəmkir Şəhər Bələdiyyəsi tərəfindən təsis edilib, mülkiyyətində 967.000 manat dəyərində qida məhsulları istehsal zavodu olan Abad Şəmkir MMC-nin bütün paylarını oğlu Adil Adilzadəyə cəmi 180 manata satmasını təmin edib, xüsusi külli miqdarda dövlət əmlakını mənimsəməsinə əsas şübhələr müəyyən edilib. Təsəvvür edirsinizmi? 2 episod üzrə təxminən 4 milyon manatlıq dövlət əmlakının mənimsəməsindən söhbət gedir və bunun üçün cəmi 220 manat ödənilir. O da yəqin notarius rüsumu olub. İstəsəydi, onu da ödəməyə bilərdi. Əslində, reportajın iç cümləsindən sonra izahat verməmək də olardı. Yəni, Azərbaycanda daha bir icra başçısı həbs olunub dedikdən sonra icra başçısının adını açıqlamağa ehtiyac yox idi bəlkə də. Çünki Alimpaşa Məmmədov həbs olunan ilk icra başçısı deyil, 8-ci ya da 9-cudur sayacaq. Bu səbəbdən icra başçısının həbsi ilə bağlı xəbərlərə çoxdan öyrəncəli olmuşuq. Digər tərəfdən, bizim məmləkətdə icra başçısının fəaliyyətinin aşağı-yuxarı bir-birindən fərqlənmədiyini az qala uşaq da bilir. Maraqlıdır ki, icra başçıları həbs olunduqdan sonra həmin rayonun hüquq mühafizə orqanlarının rəhbərlərinə gözün üstə qaşın var deyən olmur. Sanki bu qədər qanunsuzluqlar onların gözünün qarşısında heç baş verməyibmiş. Kanal 13 olaraq Alimpaşa Məmmədovun dövlət büdcəsindən uğurladığı milyonlarla özünə və ailəsinə yaratdığı biznes şəbəkələrini sizlərə təqdim edirik. Alimpaşa Məmmədovun Bakı şəhəri Babək prospekti 37C ünvanında 1 hektarlıq ərazidə yerləşən bahalı obyektləri də həmin biznes şəbəkəsinə daxildir. Bunların siyasında Basin Car adlı lüks avtomobillərin satış salonu, Continental təkərlərin satış yeri, Alpina lüks avtomobillərin ehtiyat hissələrinin satış mərkəzi, Euromax avtoservis avadanlıqlarının satış yeri, Volkswagen Group ehtiyat hissələri satış yeri və plastik qapı-pəncərə istehsalı sexi var. Bu obyektlərin işçiləri ilə söhbət zamanı bildirilir ki, hazırda həmin obyektlərin bəziləri Alimpaşa Məmmədov tərəfindən icarəyə verilib. Sahibkarların inkişaf fondundan kredit götürərək özü üçün biznes qurub. Şəmkir səbəti bazarını pay torpaqlarında tikib. Seyfəli su anbarının yanında su fond torpağında balıqçılıq yaradıb və torpağı qanunsuz zəbt edib. Seyfəli də örüş torpaqlarını məhlə yeri kimi satıb. Zəyəm və digər kəndlərdə də belə hallar çoxdur. Kraz yolunun ətrafını satıb. Qaracəmirli kəndinin örüş torpaqlarında özü üçün ferma və quşçuluq tikib. Gəncə Şəmkir arasında texniki peşə məktəbinin 10 hektar torpağını icarəyə verib. Çənlibeldə Qaramoylu meşə zolağını özü üçün ailəvi istirahət mərkəzinə çevirib, əsaslı qanunsuz tikirlər aparıb. Sabir kənddə bələdiyyənin əkinə yararlı sahəsini bazar edib. Hərbi şəhərciyə 8 milyon manat ayrılmış pulun böyük hissəsini və 9-cu dosun bütün kombilərini mənimsəyib. Agropromun möhkəm, sağlam binasını 650 min manata satıb, onu söküb yerində şəxsi bina tikiblər. 30-dan çox təşkilat isə küçədə qalıb. 8 nömrəli uşaq bağçasını hərbi şəhərciyə köçürüb, bağçanın əvvəlki yerini isə satmağa hazırlaşarkən həbs edilib. Bu nədir?
Bu ne mesele? Niye beni eriyorsun? Neden ben olmalıydı ki? Bir de kasakalada, inilsinden yakın bulan bir merceğin adamları görseniz size nefes